Realtv'nin çekiliş komandası 6 sayılı ceza çekme müessesinden birbaşa yayımlarını devam ettirir. 6 sayılı ceza çekme müessesinden 26 nəfər məhkum azadlığa bırakılır ve 14 nəfərin bundan sonra kalan ceza müddəti yarıya indirilir ve ümumilikdə 40 nəfərə Cənab Prezidentin imzaladığı əf sərəncamı şamil olur. Hazırda yanımda azadlığa bırakılan şəxslərdən biri keçmiş məhkum var ve öz təəssüratları ilə bizimle görüşecek. Adınız, soyadınız necədir? Mahmud Əvəli Nadiroğlu. Neçə il müddətinə burada ceza çəkmişsiniz və nə qədər müddətiniz qalmışdı? 8 il ceza çəkmə müddəti var idi. Hər 7 il 8 il ceza çəkirdim. Sağ olsun, məsələ prezidentimiz, Ali Başkanımız əfv etdi. Bu 4 ay inşallah tezliklə ailəmə qovuşacağım, bayramı bir yerdə keçirəcəm. Torpaqlarımız alınarkən də bizim bu cəsəmə müəssisəsində sevincimizin həddi hüdudu yox idi. Məhkum yoldaşlarımla bayram keçirdik, qəlbən sevinirdik. Bu böyük bir bəla idi ki, Qarabağ torpaqlarımız geri qayıtdı. Şükür Allah ki, bugün də ailəmə qovuşuram. Möhtərəm prezidentimizə, Cənab Ali Başkanlığına həm torpaqlarımızın alınmasının münasibəti ilə, həm ailəmə qovuşmanın münasibəti ilə Azərbaycanın gecən ilələyək, bir Azərbaycanla təşəkkür edirəm. Ümumiyyətlə, azadlığa çıxdıqdan sonra nə işlə məşğul olacaqsınız? Yəqin ki, öz sənətim var, həm neb ustasıyam, həm elektrikli bazarıram. Hər halda böyük qurban olum Allah Taala köməkliyinlə işləyib ailəmi dolandıracağım. Övladlarınız var, neçə yaşları var? Bəli, 25 yaşında, 24 yaşında övladlarım var, ailəliyəm, ailəmdən çox razıyam. Ümid edirik, bir də buralara yolunuz düşməz və gələcək fəaliyyətinizdə sizə uğurlar arzuluyorum. Çox sağ olun, inşallah ki, heç kimin yol bura düşməsin inşallah. Hamı səbirli olsun, hamı gələcəyini bir adım qarşısını fikirləşsin. Az-azıqdan gözəl. Can sağlığıdır, can sağlığından güzel azadlıqdır. Allah hamıya kömək olsun. Çox sağ olun. Siz sağ olun, teşekkür ederim. Belli edək ki, Realtv-nin çekiliş grupu 6 sayılı ceza çekme müessesinden birbaşa yayımdaydı. Qeyd etməliyəm ki, Prezident İlham Əliyevin imzaladığı sərəncamla 40 nəfər şəxsə əf sərəncamı 6 sayılı ceza çekme müessesində şamil oldu. Bunlardan 26 nəfər azadlığa bırakılır, 14 nəfərin isə bundan sonraki ceza müddəti yarı yendirilir. Siz isə Realtv-ni izləməkdə qalın.